215 Ukraynalı hərbçi, o cümlədən 124 zabit Rus əsirliyindən azad edilib. Məlumatı Ukrayna Prezident Ofisinin rəhbəri Andrey Yermak açıqlayıb. Məlumata görə 200 Ukraynalı hərbçi Putinin yaxın adamı hesab edilən Viktor Medvedchukla, 5 zabit isə 55 Rus əsiri ilə dəyişdirilib. Rus əsirlər arasında 1 polkovnik leytinant, 1 mayor və 6 kiçik rütbəli zabit olub. Ukrayna tərəfindən azad edilənlər arasında Azov alayının komandirləri Denis Prokopenko və Svatoslav Palamar, Azovun həkimi Yekaterina Polishuk və Ternapoldan olan Mikhail Dianov var. Həmçinin əsir düşərkən hamilə olan həkim Marianna Mamontova və Mariupolun patrul polisinin rəisi Mikhail Vishinin də var. Молодец. Да. Запальничка! Не-не-не-не!